Fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkilərində müasir informasiya texnologiya qurğuları, video, foto və digər avadanlıqlar tətbiq olunacaq. Bunu Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətinin rəis müavini Allahverən İsmayılov jurnalistlərə açıqlamasında bildirib. Çox qısa müddət ərzində, deməli 6000-dən çox məntəqə hər biri müasir informasiya kommunikasiya texnologiyaları və dayanıqlı internetlə təmin olundu. Mindən çox məntəqədə kameralar quraşdırılmışdı və bir şey də xüsusilə qeyd etmək istəyirəm. Bu ilki seçkilərdə tətbiq olunan bütün informasiya texnologiya qurğuları, video, foto və digər tətbiq olunan avadanlıqların hamısı ən yeni nailiyyətləri özündə birləşdirən qurğulardır.